Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli kanal izləyiciləri, sizin nəzərinizə bir məlumat çatdırmaq istəyirəm. Bildiyiniz kimi, 2 yanvar tarixində bizim abituriyentlər üçün seminarımız olacaq və bu dəfə mən sizə yeni münasibətiylə bir hədiyyə etmək istəyirəm. Və hədiyyə nədən ibarətdir? Aranızdan 3 nəfərə həmin bu seminarda iştirak etməyə tam pulsuz şərait yaradacam. Bunun üçün tələblərimiz nələrdir? Deməli, uşaqlar, sizin ən əجب tələbi modu ki, yəni qatılmaq şərtlərindən biri budur ki, siz öz tanışlarınızı kanalı bəyənməyə və bu ə, məsələdə, yəni bu tədbirdə iştirak etməyə dəvət edirsiniz. Yəni onların da burada iştirakı üçün şərait yaradırsınız. Hər kəs ən azı, ən azı 5 tanışını kanalını ə, abunə olmağa dəvət etməlidir. Bu şərti ödəyənlər daha sonra tələbələri ödədiyinə dair aşağıda rəy yazacaq. Aha, əgər siz 5 tanışınızı ə, dəvət etdiniz və onlar da sizə abunə olduqlarını göndərdikdən sonra, yəni buna daha dəqiq əmin olduqdan sonra, siz videonu bəyənirsiniz və aşağı rəy qismində yazırsınız ki, "Mənim 5 tanışımı göndərdim, onlar səhifəni bəyəndilər, yəni kanalı bəyəndilər, videonu bəyənmişəm və mən iştirak etmək istəyirəm." Nəzərinizə çatdırmaq istəyirəm ki, bütün iştirak edən iştirakçılara nömrə veriləcək. Təbii ki, şərtlərə düzgün şəkildə əməl edən insanlara. Və mən sonra izləyəcəm ki, görüm kimlər həqiqətən də şərtlərə tam əmin ə, olub və edibmi bunu ya yox. Və siz yazandan sonra mən sizə nömrə verəcəm. Həmin nömrə ilə təsadüfi seçim əsasında 1 yanvar 17.01 tarixində 1 yanvar 17.01 tarixində və biz qalibləri sizinlə birlikdə seçəcəyik. Ona görə də gözünüz mütləq kanalda olmalıdır. 1 yanvar 17.01-də canlı yayımda olmalıyıq hamımız. Daha sonra qalıb gələnlərə nömrə veriləcək və həmin nömrə ilə əlaqə saxlayıb 3 nəfər seminarda ödənişsiz olaraq iştirak edə biləcək. Qeyd etdim ki, seminarın ödənişi 4 manatdır. Ödənişi qoşulmaq istəyənlər də qoşula bilər, ancaq yox şansınızı yoxlamaq və bu imkandan yararlanmaq istəyirsinizsə, tam ödənişsiz olaraq bu oyuna qatılaraq iştirak edə bilərsiniz. Qeyd etdim ki, bu seminar 10-cu, 11-ci siniflər üçün, 9-10-11-ci siniflər üçün nəzərdə tutulub. Aşağı sinifdə iştirak etmək olmaz. Çünki kim qalib gələcəksə, mən ondan vəsiyyəsinin şəklini və həqiqətən də yaxşılığının nə dərəcə olduğunu öyrənəcəm. Ona görə yalnız 9, 10 və 11-ci siniflər üçün nəzərdə tutulub. Hər birinizə uğurlar arzu edirəm. Güman edirəm ki, şərtlər sizə aydın oldu. Kimə nə aydın deyilsə, rəqismində yaza bilər və şərtlərə əməl edən hər kəsə nömrə veriləcək. Uğurlar. Sağ olun.